Ədəbəydə meyvə oğruları ev sahibəsini döyərək ölümcül hala salıb. Rayonun Əmiraslanlı kənd sakini 38 yaşlı Nəzakət Məmmədova kəllə beyin travması və bədənin müxtəlif hissələrinin əzilməsi xəsarətləri ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Ona tibbi yardım göstərilir, vəziyyətinin orta ağır olduğu bildirilir. Nəzakət Məmmədovanın bildirdiyinə görə o yaşadığı kənddə qonşuların uşaqları tərəfindən döyülüb. Onun bağına girərək meyvə yığan uşaqlara iradını bildirən qadın onlar tərəfindən döyüldüyünü deyib. Qədəbəy rayon polis şöbəsindən verilən məlumata görə Nəzakət Məmmədova qonşusu və qohumu olan Zülfüqar Məmmədovun övladları tərəfindən döyüldüyünü açıqlayıb. Lakin qarşı tərəf bunu rədd edir. Faktla bağlı polis şöbəsində araşdırma aparılır. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Qədəbəy.